Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bugünlərimə çox gözəl, çox dadlı qışın əsl yeməyi olan kələm borşu hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın. Və videolarımı sonradan izləyib yaxınlarınızda paylaşın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün 1 ədəd soğanı xırda kub şəklində doğrayıram. Doğradığım soğanları bir qazan içərisinə əlavə edib, üzərinə bir qədər də bitki yağı əlavə edib kənarda gözlədəcəm. İndi isə kələmi doğramağa başlayıram. Kələmi xırda nazik, samanvari şəkildə doğrayacağım. Doğradığım kələmləri bir qabın içərisinə əlavə edib, yaxşıca yudum və mən əti öncədən qaynadıb, suyunu süzmüşəm. Əti ayrı, suyunu ayrı saxlamışam bir qabın içərisində. İndi isə bir ədəd qırmızı biberi xırda kub şəklində doğrayıram. Qırmızı biber doğrayıb bitirdikdən sonra 4 ədəd orta ölçüdə kartofu xırda kub şəklində doğrayıram. Kartofu da doğrayıb bitirdikdən sonra kənarda gözlətdiyim soğanları qovurmağa başlayıram. Soğanlar qovrulduqdan sonra xırda kub şəklində doğradığım qırmızı biberləri də əlavə edib 2 dəqiqə təkrar qovururam. Bir yemek kaşığı tomat əlavə edib təkrar qarışdırıram. Tomat da biraz qovrulduqdan sonra və xırda kub şəklində doğradığım kartofları da əlavə edirəm. Öncədən qaynatdığım əti və doğradığım xırda kələmləri də əlavə edib, ətin suyunda süzgəcdən süzülüb qazana əlavə edirəm. Ətin suyunu əlavə etdikdən sonra qazanın qapağını bağlayıram. 3-4 ədəd yer kökü, 2 ədəd də çuğunduru rəndədən keçirib qazana əlavə edəcəm. Rəndələnmiş çığındırla yer kökünü əlavə etdikdən sonra 3-4 ədəd də dəfnə yarpağını yuyub əlavə edirəm. Bir yemək qaşığı duz, yarım çay qaşığı qara istiot və bir çay qaşığı da qırmızı şirin toz biber əlavə edib qazanın qapağını bağlayıb bişməyini gözləyirəm. Bişdikdən sonra bir dəstə cəfərini xırda şəkildə doğrayıb qazana əlavə edirəm. Və budur, artıq mənim yeməyim hazırdır. Çox gözəl, çox möhtəşəm alındı. Görünüşü qədər dadı da gözəldir. Rəngi qıpqırmızı, əsl qış yeməyidir. Bol vitaminli, çox faydalı yeməkdir. Zövqə görə istəsəniz, üzərinə sarımsaqlı qatıq da əlavə edə bilərsiniz. Hər kəs hazırlasın. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Və kanalıma dəstək olmaq üçün abunə olub, bəyənməyi unutmayın. Və videolarımı sonacan izləyib, zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.